İsrailin Ankaradakı səfəri İrit Lilian digər İsrail diplomatları ilə birlikdə Türkiyəni tərk edib. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayır. Bildirilib ki, İsrail səfirliyi bu xəbərləri şərh etməkdən imtina edib. İsrailin Milli Təhlükəsizlik Şurası da ölkə vətəndaşlarına Türkiyəyə səyahətlə bağlı xəbərdarlıq edib. Şura eyni zamanda Türkiyədəki İsrail vətəndaşlarını tez bir zamanda ölkəni tərk etməyə çağırıb. Onda da qeyd edək ki, İsrail həmçinin Yaxın Şərqdəki bəzi səfirlikləri, o cümlədən Bəhreyn, Yordaniya və Mərakeşdəki səfirliklərini də boşaltdı.